Bir il əvvəl Zaqatalda itən hindistanlı turistin anası Lentaza müraciət yollayıb. Müraciətdə deyilir Monikat Kundevit 2022-ci il mayın 13-də Zaqatala rayonunda etkin düşüb. Biz onunla sonuncu dəfə həmin mayın 12-də əlaqə saxlamışıq. Sonra o tək halda meşəlik sahəyə yollanıb və bir daha heç kim ondan məlumat ala bilməyib. Polis və könüllülər onu tapmağa çox cəhd göstərsələr də, onunla bağlı heç bir məlumat əldə edə bilmədik. Oğlunu Monikatı sağ-salamat tapana pul mükafatı verəcək. Keçən günlər və vəziyyətin ağırlığını nəzərə alaraq biz onu tapan şəxsə 200 min manat verəcəyimizi bildirmək istəyirik. Biz axtarış ərazisinin Zaqataladakı meşe sahəsindən bütün Azərbaycana genişləndirilməsini xahiş edirik. Anası Manikatın sağ qaldığına inanır. Mən Azərbaycan xalqına müraciət edərək demək istəyirəm ki, Manikat Azərbaycana səmimi şəkildə dəvət olunub və o hamıdan çox razı idi. Hər kəsə hörmətlə yanaşırdı. Hamı onunla dostcaxta və mehriban idi. O da hər kəslə dost idi və böyüklərə hörmətlə yanaşırdı. O yaşlılara kömək edirdi. Yaşlılar da öz növbəsində ona yaxşı mənada köməkliyik göstərirdilər. Onun telefonu işləmir. Səhmət olmasa telefonla bağlı ona köməklik edin. AİLCƏ MANUKATI tapana mükafat verəcəyi şərtləri açıqlayıb. Bu mükafat yekun məbləğdir və o ən qısa zamanda tapan şəxs arasında bərabər qaydada bölünəcək. Oğlumun yeri ilə bağlı Yalan məlumat verən şəxslər haqqında hüquqi prosedur tərtib ediləcək. Heç bir şəxsi hər hansı ciddi xəsarət və ya ölümlə nəticələnən riskli öhdəliyə götürməyə sövq etmirik və buna görə də məsuliyyət daşmırıq. Pul mükafatı ancaq itkin düşən şəxs sağ-salamat tapıldığı halda veriləcək. Manikatin harada olması barədə hər hansı məlumat verən hər kəs ədalətli şəkildə mükafatlandırılacaq. Bu şərtləri pozan hər kəsə mükafat verməkdən imtina etmək hüququ özmüzdə saxlayırıq.